Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə həm evin, həm də torpağın kupçası olan mərkəzi kanalizasiya sistemi olan, qiyməti isə cəmi 49 min manatdan satışa çıxan belə bir gözəl həyat evimizi təqdim edəcəm. Evimizin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. 217 nömrəli marşrut yolundan cəmi 100 metr məsafədə yerləşir. Evin hər tərəfi də yaşayış yeridir. Bir sot torpaq sahəsində yerdən 7-8 daş kürsüdə tikilib, betonlu, kəmərli və qoşadaş evdir. Evin padvalına girişi var, çardağına girişi var. Həyətimiz tamit daşlarından döşənilib. 50 kvadratda evin ümumi sahəsidir. Qaz, su, ışıq, bütün sayğacları da var. Ümumiyyətlə, kommunalları da daimi və fasiləsiz şəkildə fəaliyyət göstərir. Bura evin yataq otağıdır. İki otaq, bir mətbəx və bir sanitar qovşaqdan ibarətdir. Aboyları vurulub, polunun lakı çəkilib. Evin tikintisi zamanı da keyfiyyətli materiallardan istifadə olunub. Bir daha qeyd etmək istəyirəm ki, paket kupça mərkəzi kanalizasiya sistemi var. Qiymət cəmi 49 min manat deyilir. Evdə kombi xətti də çəkilib. Bu qədər dəyərli izləyicilərimiz, videomuz da bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın.